Sən öldün. Hər vaxtınız xeyir millət. İlk dəfədir baytarlıq klinikasına gəlmişəm. Maraqlıdır, gəlin görək nə var, nə yox. Siz kimsiniz ayqa? Təzə kimsiniz? Qaqa məni çıxarda bilərsən buradan? Hay. Ha burada müalicə alınan pişiklər yatır, hətta bəziləri çöldən tapılıb sahibləndirilir. Qaqa mən aparıyorsan ola. Qaqa onu qotur basıma apar mən, mən apar. Mən səni sevirəm, mən bunu bilirəm çıxar. Bayaqdan özünü öldürür, TikTok çırağım nə istəyir? Bayaqdan çıxmaq istəyirdin, çıx da. Bir təmiz hava al hələ. Şəhla götürdün aparmasan öyə. Tük tökmə sezonundadır, üstümə başıma bax da. Kakraz bir müştəri pişiklərini gətirdi, görək nə tər xidməti olacaq. Havra haradır? Qorxuram. İynə vuracaq sozma. İlk öncə çəkisinə baxılır, 3 kilo. Ay, təcili diyetaya oturmalıyam. Hə, xidmət başlayır. Evdə dırnaqlarını tutamırlar bu pişik. Salon istəyirəm də mənə ona görə. Pişiklərə şərat olurlar. Mən o qaysı yaxınlaşdıran kimi bir səsini başına qoydu. Siz məni incidirsiniz. Tüssə. Həmişə bu əmin yanına gətirin. Bütün izləyicilərin muatı. Çox şirin məsidir. Xahiş eləyirəm bir də vüsal stil eləməyin. Biraz yavaşsaq elə yavaş. Bir şubalıq tük çıxdı. İş, bırax yoruldum. Mən daramayaq bir saniyə. Daramadan mən elə də belə də gözələm. Əsas məsələ çinmaqdır. Mən çimi ifsad eləmək istəmirəm. Hə, ya bu sənin istəyindən deyil. Fu, kim bilir burada nə qədər pişik çimif. Heyvan haqlarını çağırın, çimmək istəmirəm mən. Kömək eləyin. Qırışmaqla deyil, onsuz da çiməzsən. Hamınızı şikayət eləyəcəm, gözləyin siz. Özdə bahalı italyanski balzamla çimirlər ha. Nətərdir? Nəm, çıxan xoşuma gəldi elə bil. Tüklərin yudun heç nə qalmadı, yəni amma arıq bir şey qalmadı. Özdə bu şampunun heyvanın birəsi zad varsa onları da tökür. Səni tapacam, unutmayacağam. Gözlə, nömrəvi yazarsan mı? Saqqalımı yolduracağam səni. Suyu sıxır. Canı qurtardı nəhayət. Ləzzət elədi. Yeri başım nənə. Qəşəng qəşəng qurula. Qulaqzad da təmizləndi və getdi qurumağa. Siz görərsiniz dayanın. Ha bu da nətər şirin şeydir əvlə. Gözlə. Yaxşı, yaxşı. Yaxşı. Adam adam verdiği istemez. Ha? Tulla, tulla, tulla. Ha bəkimiz də işinin professionalıdır. Həvlə sistemdə xəstə bir goldenimiz var, onu müalicə eləyir. Görəsən o iynə ağrıtmayacaq. Həkimlər öz işinin professionalı olduğu üçün hər şeyi çox yüksək səviyyədə eləyirlər. Qardaş dedi ki, maskovu tax. Ha bu gözəlçə ucu quruyubdu, son etapdır. Konkret başıma oynaşdı Ozda bugün. Mən də deyirəm niyə maska taxdıyıb? Ha bu nə tüklərdə? Məsiyə qurd dərmanı da verilir. Ha bu nə də? Öldürmək istəyirsiniz həmə? Hə? Öldürürsə istəmirəm. Belə çox professional və sonda möhtəşəm bir ətir. O nədir? Cevelle. Fu, mən kasıb ətirlər istəmirəm. İy, Fu, şş, Di öya eşiya. başı oza dəysin. Hər çim-çim təmizlikdən sonra hər yer qəşəng-qəşəng dezinfeksiya olunur. Yazıq bir dənə pişik gətirmişdilər. Bütün ağzı zadı yara, dişləri yaman gündə idi. Kömək elin həkim ölürəm.